Qardaş, bu səhərdə açılır sənsiz. Göylər də elə bilir rəngin dəyişib. Sən elə getdin ki, səssiz səmirsiz. Artıq gözlərimdə dünya dəyişib. O son gülüşündə bir məna vardı. Üzümdə təbəssüm tərk etdin bizi. Səndən bu dünyada xatirə qaldı. Vurduğun yaranın sağılmaz izi. Dağlarda dumanla bürünüb indi. Gecədə, gündüzdə səndən danışır. Ən uzaq yerdə sən mənim üçün indi. Çatmır əlim sənə. Qəlbim alışır. Sarsıtdı hər kəsi sənin xəbərin. Yoxluğun əziyyət verir dostlara.